aman saxla bıyığını, ver bıyığını qardaşım sən, ver, ver, ver bura. Cibi salan, neçəyə çıxırsan? Saatı 50 manat. Ağaz, 50 manat baha döyür. Neyi bahadır? Doların kursuna görədir də. Adam cəhənnəm aparır da. Gəldə keçə dur maşına da keç, keç. Yaxşı. Ağaz, mənim bura qozadır. Neyini sən haradasan? Heç mama klientə çıxıram, sonra danışarıq da. Çıx makinanı qaldır qiyməti. Kursa onun yeri neyi var? 1.60'dan 2 oldu. Atatanı. Yaxşı mama, onda çıxmıram. Nə oldu ağaz? Uşaqlar doların kursu qalxdı, bizdə də tas qalxdı. Nə qədər? 90 manat. Ala dolların sizə nə dəxlisi? Yalı sürüb çıxar gedək qaqaş, ala bu nədir ala? Dollar kayfımı öldürdü yer. Sənə dedim ki, vaxtında bu dollar elə. Gedək qaqaş manata çıxan axtar ağa. 70-ə dolar.